Koroğlu metro stansiyasının yanında yeni nəqliyyat mübadilə mərkəzi yaradılacaq. Məqsəd vətəndaşlara keyfiyyətli ictimai nəqliyyat xidmətlərinin göstərilməsidir. Nəqliyyat mübadilə mərkəzi Koroğlu metro stansiyasının cənub çıxışında, yəni Milli Gimnastik Arenasının qarşısında yaradılır. Sərnişinlərin ictimai nəqliyyata əl çatanlığının artırılması məqsədi ilə ərazidə avtobus, metro, dəmir yolu stansiyası, taksi duracağı fərdi və ictimai nəqliyyat qovşağını əlaqələndirəcək müasir multimodal hub yaradılır. Yeni yaradılacaq nəqliyyat mübadilə mərkəzi ərazidəki sıxlığın və xatik vəziyyətin qarşısını alacaq. Qeyd edeyim ki, bu ərazidə həm avtobusların, həm şəxsi minik avtomobillərinin, eyni zamanda taksilərin dayanmasına icazə veriləcək. Multimodal qovşaqda sərnişinlərin dəmir yolu stansiyası, metro və avtobuslar arasında rahat keçidi təmin olunacaq. Avtobusların boş yürüyüş məsafəsi azaldılacaq və onların əsas magistrala çıxışı asanlaşacaq. Və ən əsası, vətəndaşlarımız rahat şəkildə bu ərazidə öz maşınlarını park edərək ictimai nəqliyyatın imkanlarından yararlana biləcəklər. Gimnastik arenasının qarşısında dəmir yolu stansiyasına yaxın 3 peronlu avtobus dayanacağı, minik avtomobilləri üçün parklanma yerləri, taksilər üçün yolun hərəkət hissəsinə yaxın duracaq və elektrik mühərrikli avtobuslar üçün dolu məntəqələri quraşdırılacaq. Ağcəl Əsgərli, Əli Ələkbərov, ATV Xəbər.